Salam değerli izleyicilerimiz, hamınızı salamlayıram, hər birinizi xoş gördük. Değerli dostlarımız, hörmətli izleyicilerimiz, deməli bugünləri getdik, qırmızı kərpicimiz qutarmamış, yenə qırmızı kərpic aldıq getdik. Allah hər bir kəsin canı sağ eləsin, Allah köməklərində olsun. 1000 dənə qırmızı kərpic gətirdik, yerdə qaldı, 1000 dənəni də dedik, sabahları gətirərik. İndi birazdan inşallah kənd cəmaatı da gəlir köməkliyə, çağırmışıq. İnşallah gəlsinlər, köməklərini göstərsinlər. Başlayaq. Qırmızı kərpicimizi də boşaldıq Allahın izniylə. Allah bax bu tikilən evlərdən çox-çox xeyir versin. Allah Taala yardım göstərənlərin canı sağ eləsin. Kim ki yardım göstərir, kömək eləyir, dəstək olur. Allah hamısından razı olsun artıq. Bax görürsünüz maşallah olsun. Bu qədər işlərimiz görülüb. Dəyərli izləyicilərimiz, sağ olsun yenə təşəkkürümüzü bildiririk. Kənd sakinləri Allah canlarını sağ eləsin. Allah hamısının köməyində dursun. Yenə gəldilər, köməklik göstərdilər. Qırmızı kərpicin boşalmağına Allah hamısının ömrünü uzun eləsin. Allah hamısının canı sağ eləsin. Kim ki, bax burada köməyə əl uzadır, yardım eləyir. Allah hamısının köməyində dursun. Dəyərli izləyicilərimiz, kənd sakinlərinin bax, dəstək budur, kömək budur. Allah hamısının ömrünü uzun eləsin. Bax, günləri ən azı burada bir 10 nəfər, 15 nəfər adam var. Hamısı da, bax, görürsün, nəfər canla başına köməkli edirlər. Allah hamısının köməyində dursun. Allah yardım göstərən hər bir kəsin canı sağ olasın inşallah. Bax, burada da indi kərpiçlərimiz yığılır. Bax, görürsün, maşallah, xeylaqda hörc işimiz gedibdir. Bax, bir pəncərəmizin yeri buradır, dəyərli izləyicilər. Digər pəncərənin yeri bax o tərəfdədir. İndi buradan hamama fartuşka qoyulacaq. Allah qoysa hamısının da şahid olasınız. Allah hamınıza kömək deyilsin, Allah hamınızı var eləsin. Bütün yardım göstərən hamıya təşəkkür edirik. Allah hamısının köməyində dursun. Allah ömür vermesin eləsin inşallah. Ustalabı artık kalanın yere yığarıq. Bir 100 dənə, 200 dənə nə qalar. Allah kömək olsun, Allah kömək sağ eləsin. Yoxdur. Yanmıyor. Yanmıyor. Haydi ha, haydi dedem ha. Haydi gözlü dedem. Ben dostum gelip ki burada ki. Gel işte yakın başına. O gün döndükmesin. Yeri.
Ben başıma günlerde de Allah kömürler olsun. Ben oradan gözle, ben oradan o tahtaları götürürüm. Ben babacı öldürdüm. Yo, ten yarı kalıp başladı. Geçen de böyle ne yapıp olsa kaz yolun üstünden de vurmalar ya usta. Nasıl kaz yolu? De oradan. Kazım dedim lan, kaz yolun üstünden vurmalar. Kaz yolun üstünden bir yer duyuyorlar, işler biraz duyuyorlar. Dersen kaç yoğunluktan vurup boyuncukta vuracaklar, bir de çobul orada. Yoğunlukta bir yat vursalar işte dersen, 20-30 tane ceder orada. Özümüz güzelimizde onları vurdu. Herhalde hala da tahta var bu burada. Evet, yasıkırayım.
Aman çağırıyorsun. İçinde sarı yok diyorsun. Hamza kıpkırmızı. Taze pişmişti. Dün almıştı. Da su için sarı su getir. Sarı su getir. Artık kodra çek. Yerdəkiləri sən götür, qoy ayaqlarının altı açılsın. Üç, dörd riyad qalıb, çağırıcaq. Thank you.
izleyicilerimiz. Bakartıcımızı da boşaldırıq. Hörcüşümüz de maşallah xeyla irəliyibdi. Və səhər tezdən açılan kimi getdim kərpicin üstünə. Elə yaxşı ki də getdim. Başqasına verirdilər. Dedim ki, bəs bizim siparişimiz vardı. Dünən də zəng eləmişdi. Elə 1000 dənəni mən götürdüm, gətirdim. İndi kərpic kəsilir, düzdür. Olacaqdı, axşam olacaqdı. Dost dedim, axşama qalmayaq. Ona görə indi də dedim, qoy götürək, gətirək. Allah hamınıza kömək olsun. Allah canınızı sağ eləsin. Bütün dəstək olanların hamısının Allah köməyində dursun. 1000 dənə də sipariş verdim. İnşallah indi sabahda görək 1000 dənə gəlməlidir. Amma belə baxıram, 1000-in indi sabah gətirsək, bunu qoymağa yer olmayacaq. Lap olmaz, lap gözləyərik. Bir suyun azadı. Usta biraz azaldar, işlədər. Ondan sonra yenə gətirər. Yəni bir dəqiqə gətirsək də məcbur onu yerdən yığaq. Çünki içəridə yer yoxdur. Yerdən də yığsaq, sonra gələk onu bir rastda daşıyıb içəri yığaq. Ona görə elə yaxşısı qoy. Ustamız işləsin, biraz qutarana yaxın ucu keyif gətirib yenə ilə promoy bax belə Allah köməkləri olsun bax bu qardaşlarımızın dəstəyinə ilə promoy içəri yığarıq. Belə dəyərli izləyicilərimiz, bax bu günləri bu gözəl çəkilişi izləyə-izləyə hamınız görürsünüz ki, xalqın köməyi ilə, xalqın dəstəyi ilə, bax bu günləri evimizin kərpici də gəlir ki, Allah bir daha dəstək olan izləyicilərimizin canı sağ eləsin, Allah köməklərində dursun, kim ki yardım elədi, dəstək olur, Allah hər birinin köməyində dursun, həmişə bax belə yardımlar, dəstəklər gəlsin. Bu qazi qardaşımızın evi sürətlə tikilir, inşallah tikilsin. Tez bir vaxtda təhvil verilsin. Görürsün, kiçikdən böyüyə hamı bir nəfər kimi əl atır, köməklik göstərir. Həmişə bax, belə olmaq lazımdır. Kömək, dəstəklə, inşallah Allah qoysa, bax, bu evimizi də tikib təhvil verəcək Allahın izni ilə. Allah yardım eləyənlərin hamısının köməyində dursun. Allah hamısının canı sağ eləsin. Həmişə bax, belə yetər ki, bir olaq, əl-ələ verək, dəstək olaq. Xalqın dəstəyi ilə, xalqın birliyi ilə bax bu qardaşımızın evi tikilsin, təhvil verilsin, dəyərli dostlar. Bax, güc birlikdədir. 1000 dənə kubiki heç 20 dəqiqə çəkmədi ki, artıq demək olar ki, 2 riyad qalıb, qutarırlar. Allah hamısının köməyi olsun, Allah hamısının canı sağ eləsin, bütün yardım eləyən, əl uzadan hər bir kəsə təşəkkür edirik. Allah köməklər olsun hamısına.
Belə dəyərli izləyicilərimiz, çəkilişimizin birinci hissəsidir bu. Kərpicimizin boşalmağını çəkib göstərdik sizlərə. Allah qoysa günün ikinci hissəsinin çəkilişi də olacaq. İzləyicilərimiz hamısı inşallah izləyərlər, baxarlar. Bəyənməyi də unutmayın, paylaşmağı da unutmayın. Yaxınlarınızla, dost tanışlarınızla paylaşın, qoy. Hamı görsün, hamının xəbəri olsun. Allah bir daha dəstək olan izləyicilərimizin hamısını var eləsin. Allah saxlasın hamısı. Valla kiminki nə yardımı gəlir, nə dəstək olur, Allah hamısının canı sağ eləsin inşallah. Həmişə bax belə dəstək olsunlar, həmişə yardım eləsinlər. Bir olaq, əl-ələ verək inşallah Allahın izniylə də. Bax bu evimizdə sağ-salamatçılıqla tikilsin, xalqın dəstəklə. Hər gün saat 21:00-da Bakı vaxtı ilə canlı yayınımız keçirilir. Şəhid Analarına Yardım Fondu kanalında girib kanalımızı izləyə bilərsiniz hər axşam. Bu qardaşları da kanalımıza inşallah abunə eləyəcəm. Qoyurlar da hər gün gedən gedişatları izləsinlər. Bütün bizi Cənub zonasından izləyən izləyicilərimizin hamısını bir olmağa çağırıram, birliyə çağırıram. Gəlin əl-ələ verək, dəstək olaq, yardım əl uzadaq inşallah. Tez bir vaxtda bax bu ev tikilsin, təhvil verilsin. Allah qoysa hər şey yaxşı olar inşallah. Allah kərimdir, Allah deyirdi, düzələr, hər şey düzələr. Hamının dəstəyi, hamının köməyi inşallah axırda. Xalqın birliyi ilə də bax bu evimizin inşallah ki, açılışını edəcəyik. Gündə bilirsiniz, 2 dəfə dəyərli izləyicilərimiz çəkiliş yerləşdirilir YouTube-da kanalımıza. Bax bu gündəlik yerləşdirilən 2 dənə çəkilişin ikisini də bəyənin. Komment hissəsində bir-birinizlə müzakirələr aparın, fikirlərinizi bildirin, söhbətlər apararın ki, həm maraqlı olsun, həm çəkilişi sona qədər izləmiş olmuş olarsınız. Çəkilişi də sona qədər izləmək videomuzda baxış saatinin artmağında özü bir köməkdir, böyük bir köməkdir. Allah sizi var eləsin. Bax, belə bu cür kanalı izlədiyiniz üçün, belə bu cür kanala dəyər verdiyiniz üçün Allah da sizi hər zaman dəyərli eləsin. Allahın izni ilə də hər bir işimiz, bax, belə öz qaydasında, öz axarında davam eləyər. Sağ-salamatçılıqla da bu evdən sonraki evlərimizi də inşallah inşa eləyərik sizin köməyinizlə. Sizə də göstərərik, baxarsınız, izləyərsiniz. Daha inşallah hələ Cənub zonasında daha çox ev tikilər xalqın birliyi ilə. Ümid edirəm, bax bu günləri bu çəkilişə ən azı bir 3000-ə yaxın baxış gələr. İzləyicilərimiz hərə bizcə dəfə öz WhatsApp statusunda paylaşsa, inanın ki, bu videomuza nə qədər desəniz baxış yığa bilərik. O bizim əlimizdə olan bir şeydir. Biz istəsək, bunun hamısını eləyə bilərik. Gəlin, bunu da bir olaq, birliyimizlə, dəstəyimizlə eləyək. İnşallah ki, indən sonra da gözəl çəkilişlər olacaq. Tək evin tikintisi yox, indi sabahları şəhid qardaşımız var, Mövlud günüdür. İnşallah Günay anamız əlaqə saxlasın. Şəhidimizin evindən də bir çəkiliş göstərəcəm izləyicilərimizə. Dedim, Hacı Bağın üstünə yoxmur. Bağın üstünə yoxmur.